Milli Məclisin payız sessiyasının ilk iclası keçirilir. Milli Məclisin sədri Sahibə Qafarova payız sessiyasını açıq elan edib və Azərbaycanın dövlət himni səsləndirilib. İclasın gündəliyinə 15 məsələ daxil edilib. Milli Məclis Azərbaycan xalqının vətən müharibəsinin ildönümü ilə əlaqədar bəyanat qəbul edib. Bəyanatda bildirilir ki, Azərbaycanın əzəli tarixi torpağı olan Qarabağın əsarətdən azad edilməsi son 100 ilə yaxın dövrdə xalqımızın məruz qaldığı torpaq itkiləri, etnik təmizləmələr və deportasiya silsiləsinə son qoymuş və onun tarixində yeni dövr açıb. Vurğulanıb ki, 1-ci Qarabağ müharibəsinin gedişində Ermənistan silahlı qüvvələri tərəfindən 20 minə yaxın Azərbaycanlı qətlə yetirilib, 50 mindən çox adam yaralanıb və ya şikəst edilib. 4750 nəfər əsir və itkin düşüb, girov götürülüb. 877 şəhər, kənd və qəsəbə talan edilib, dağıdılıb və ya yandırılıb. İşğal olunmuş ərazilərdə Azərbaycanın tarixi, milli və mədəni irsi amansızlıqla məhv edilib. Münaqişənin həlli üçün Minsk qrupunun və digər beynəlxalq təşkilatların göstərdikləri səylər Ermənistanın qeyri-konstruktiv və pozucu mövqeyi üzündən heç bir səmərə verməyib. Spiker Sahibə Qafarova bildirib ki, bundan sonra Azərbaycan xalqı və dövləti qalib kimi yaşayacaq. Ötən ilin sentyabr-noyabr aylarında Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Silahlı Qüvvələrin zəfər yürüşü xalqımızın qəhrəmanlıq tarixində yeni şanlı səhifə açmışdır. Əldə edilən parlaq qələbə sayəsində Azərbaycan torpaqların 30 illik işğalına son qoyulmuş, dövlətimizin ərazi bütövlüyü bərpa olunmuşdur. Əminəm ki, 10 illər, 100 illər keçəcək, ancaq 44 günlük vətən müharibəsində xalqımızın göstərdiyi cəsarət, fədakarlıq heç zaman unudulmayacaq.